Çok yönel ama. Bak telefon kablını kullan hep telefon. Bak bakalım bu. Bak bunu. Hoş gördük. Herhalde bir gün gelirler Andakya'da Zeynel Hanım'a. Bizim ümumiyyətlə prokurorluğa çağıran zaman başqa şikayət üzrə çağırıblar və Əvəz Zeynallı və İlmir Şuşovun işinə bağlamağa çalışıblar və dəfələrcə maneviyalar olunub ki, onların əleyhinə ifadə versin falan. Adamların da bununla heç bir əlaqəsi yoxdur və nəticə olaraq Əvəz Zeynallı və İlmir Şuşovla bağlı hər hansı bir əməliyyatda və yaxud sənədləşmə işində iştirak etməyiblər və nəticə olaraq həmin prosesə aidiyyət, bu prosesə aidiyyətləri yoxdur. Məhkəmə iclasında hər kəs gördü ki, yəni hamısı qondarmadı. Ümumiyyətlə adamlar Teymur Kərimov adında adamdan şikayət edir. Adamlar qeyd elədi ki, bizi prokurorluğa çağıran zaman biz hesab etdik ki, bizim məhz Sumqayıt polis idarəsinə olduğumuz verdiyimiz şikayət vardı. Hansı ki, Teymur Kərimovla bağlı o episod üzrə çağırırlar. Lakin prokurorluğa daxil olduqdan sonra məlum olubdur ki, müxtəlif cəhdlər olub, nəzakət Cəfərova da xanım da qeyd elədi ki, keçən dəfə ki, yəni Əvəz Zeynallının əleyhinə ərz almağa cəhd ediblər və müəyyən hissədə nail olublar və onun Əvəz Zeynallının heç bir əlaqəsi yoxdur. Bir də ilk dəfə onu Əvəz Zeynallını oğlunun məhz telefonunda onun şəklini göstərdikdən sonra tanışıb. Yəni bu epizod tamamilə darmadağın oldu. Yox, əlbəttə ki, yəni burada belə bir şey heç nə yox, ümumiyyətlə cinayət hadisəsi yox. Heç bir şey ya Elnur Şuşova qarşı, ya Əvəz Zeynallıya qarşı təsdiqini tapmıyor. Və biz eyni zamanda keçən dəfə vəsadət vermişdik. Məsələn, orada Azər Avtoyol publik bir şəxsin nümayəndəsi qeyd edirdi ki, Əvəz Zeynallıların inzibati binasına gəlib və orada Şahbaz adlı şəxsindən dövbə alıb qalan peşmekan. Yəni, keçən dəfə də onun ifadələrini gördünüz ki, bir üstə düşmürdü. Və nəticə olaraq burada ən gözəl sübut, ən gözəl sübut həyatda video görüntüdür. Və həmin bina da 24 saat ərzində video görüntülər vasitəsilə qeydiyyat aparılır. Nəticədə də biz ondan bağlı qeydiyyat istəmişdik, video görüntülərinin götürülməsini məhkəmədən xahiş etmişdik. Bugün də bildiyiniz ki, bəhanə edib vermiyiblər. Yəni, sanki çox maraqlı da Aqil bəy, ortada əgər hələ qorxu, şantaj varsa, ittiham edən tərəf maraqlı olmalı idi ki, həmin video görüntüləri saxlasın. Mən bilirsiniz, ən azından video görüntü olan yerlərdə biz də işləmişik və bilirik ki, video görüntünün mahiyyəti nədir. Video görüntünü istəsələr illərlə qalır. Bəli. Nə üçün 26 günə bunu silirlər? 26 gün sadəcə bəhanə eləyirlər. Çünki video qeydiyyatı aparan həmin texnikanın parametrləri 26 gündən artıq saxlamağa icazə verilmir. Və hesab edirəm ki, bu da məntiqsizdir və inandırıcı deyil. Əgər Əvəz Zeynallı həmin tarixdə inzibati, həmin inzibati binada olubsa, ən gözəl onu ifşa etməyin ən gözəl yolu ola bilərdi ki, video görüntünü ya saxlasınlar təqdim edəsinlər prokurorluğa və yaxud da video görüntünü də bugünkü günlərdə bazadan çıxardaraq məhkəməyə təqdim edəsin. İki dolayısından belə bir hadisə baş verir. Belə bir hadisə baş verməyib və Azər Avtoyol servisi nümayəndəsinin qeyd elədikləri də yəni ağla batan deyil. Adam sanki çıxardı öz cibindən özünə xərclik üçün yığdığı pulu Əvəz Zeynallının nit qabiliyyətindən qorxaraq Əvəz Zeynallını susturmaq üçün ona verir. Əvəz bəyin özü vəsarət qaldırdı, mətbuata açıq və işıqlandırılmasına şərait yaradılması, səs yazılarının və yaxud da video görüntülərinin götürülməsinə dair. Ona hər hansı bir argument olmadan məhkəmə onu direkt elədi. Hesab edirəm ki, argument yoxdur burada. Bu iş publik məsələdir. Onsuz da ki, məhkəmə zalında olanlar bu və ya digər şəkildə işıqlandırılır. Açıq iclasdır. Açıq iclas olduğu üçün ora hər hansı bir məhdudiyyət qoyula bilməzdi. Onsuz ki, istintaqın naşılığı və yaxud da işin nə dərəcədə saxtakarlıqla və yaxud da sifarişlə aparımlığı bu və ya digər şəkildə yayılır. Və nəticə olaraq məhkəmənin ona məhdudiyyət qoyulması alabadan edilir. Digər vəsatətlər nə ilə bağlı idi? Digər vəsatətlər, yəni artıq demək olar ki, Əvəz Zeynallıya qarşı bir 2-3 epizod var. 2-3 epizodun demək olar ki, hamısı indiyənə qədər olan proseslərdə bütün hamısı demək olar farş olundu da. Yəni bunu tək mən deyil, bütün prosesdə iştirak edənlər də gördük. Heç bir ittiham öz əksini tapmadı bütün. Adamı bir belə
nə qədər müddətdə azadlıqdan məhrum edilir və onun istintaq zərurəti də yoxdur. Məhkəmə zərurəti də yoxdur ki, yəni onun həbsdə saxlasından ev uzaqlığı vermişdir, onu təmin etmişdir. Hər şey qoya bilər, yəni qorxunluğun yerini tikiyan Quran ayəsi deyir ki, onun üstünə xətt çəkməlisən. Bugünkü gündə özlərinin belə seçib prosesə cəlb etdiyi şahidlər ittihamı alt üst edir. Hələ hesab edirəm ki, bundan sonra daha çox alt üstün, alt üst olmanın və tarş olmanın şahidliyini edəcək. Artıq bir ilə yaxındır ki, əzab çəkirlər, əziyyət çəkirlər. Nəinki Elnur, nəinki Əvəz, onun ətrafı, onun yaxınları. Nə nüsibət çəkirlər, Hasana qədər, nə üçün? Elnur Şükürovu Nəzakət xanımın ailəsi, oğlu, özü birbaşa olaraq tanıyırdı mı? Xeyr, tanımırmış. Heç birisi tanımırmış. Sadəcə olaraq, orada Vüsal adında bir şəxs Elnur onlarla tanış edib ki, bu sizə kömək eləyə bilər. Bu sizə kömək eləyə bilər. Elnur da sadəcə olaraq həmişə məzlum insanların ətrafında olur. Məzlum insanların yanında olur. Onun işi, amalı, gücü, bax, mən dəfələrlə demişəm, onun bütün arxivi Səda TV-nin arxividir. Onun işi, gücü ancaq zəif insanların yanında olmaq, onlara kömək eləmək olur. Buna da müraciət eləyiblər, müraciət eləyəndən sonra o da çalışıb ki, onlara kömək eləsin. Güman eləyəm ki, haradasa haqq üzülməyibsə, ədalət üzülməyibsə, bu ölkədə ədalət varsa, haqq varsa, özün sübuta yetirməlidir. Haqq, ədalət olmayan yerdə yaşamaq, yəni hər kəs üçün haramdır. Mən elə güman eləyəm. Bütün vətəndaşlar, bütün insanlar bu dövlətdən, bu ölkədən ancaq haqq, ədalət gözləyir. Dövlətimiz haqq, ədalət üstündədir. Qurulmalıdır, qurulub da haqq, ədalət üzərində. Əyəm haqq, ədalət dövlətimizin sütunudur. Sütunudur. Sütunu olmayan bina qala bilər, dövlətin də sütunu haqq ədalətdir. Əgər o haqq ədalət bu günləri yerindəsə, bu dövlətdə zərrə qədər haqq ədalət görünürsə, varsa, bu günləri Elnur da, Əvəz də oradan azad olunmalıyıq. Mən ilk növbədə onu deyim ki, burada bu məhkəmədə heç o nəzərə alınmadı ki, Əvəz Zeynallı 5 ay dövlət təhlükəsizliyi xidmətində saxlanılıb və heç bir qanuna əsas olmadı. Yəni onun məhkəmə qərarı ilə Bakı İstintaq Təcridxanasında saxlanılması lazım olubdu. Amma 5 ay müddətində mən şikayət edənə qədər Azərbaycan Prezidentinə, yadınızdasa siz də işıqlandırdınız, və müraciət edənə qədər Dövlət Təhlükəsizlik Xidməti Əvəz Zeynalını özündə saxlayıbdı və orada istər-istəməz şəraiti tanıyanlar bilirlər ki, hansı şəraitdir. O cümlədən də təzyiqlər olubdu Elnur Şükürova qarşı, o bu haqda mətbuatda açıqlamalar verib. Və həmin müddətdən bir ay sonra da biz tələb edirdik ki, ailəyə məxsus olan, necə deyək, su kartıdır, kommunal kartlardır, bunları verin, hətta onu belə vermək istəmirdilər. Və mən israr eləyəndən sonra, necə deyərlər, onu belə verdilər. Amma nəzərə almırlar ki, Əvəz Zeynallı ailədə tək adam deyil və ailəyə məxsus olan ümumilikdə bizim uşaqlarımız təhsil alırlar, onların təhsil haqqı var, ödənməlidir. Yəni bunlar nə fikirləşirlər? Biz bütün ailəyə məxsus olan vəsaiti necə bunlar ələ keçirə bilər özə məhkəmə qərarı ilə? Mən başa düşürəm ki, bunlar çox böyük ehtiyacları var Əvəz Zeynalını həbs elətdirən o yüksək vəzifəli məmurlar ki var. Çox ehtiyacları var həmin vəsaiti. Yəni 5.000-ə, 3.000-ə, 10 manata, 20 manata ehtiyacı olan adamlardır. Yadınızdadırsa mənim hətta kompüterimi götürmüşlər. Mən də deyirəm ki, həbs olunan mən deyiləm. Zəhmət olmasa mənim kompüterimi qaytarın. Və onu belə qaytarmaq istəmirdilər. Axırda dedim Kamran Əliyev, əgər o sizə çox vacib lazımdırsa, deyin ki, mənim ehtiyacım var Məlad Zeynallı. Xahiş edirəm, sizin kompüteri məndə qalsın. Dedim, mən sizin kimi deyiləm. Yəni, mən könül rahatlığı ilə həmin kompüteri sizin istifadənizə verərəm. Yəni, bu şəkildə, belə cılız, özlərinə yaraşan formada bizim ailəyə təsir göstərməyə çalışırlar. Bunlar da, necə deyərlər, heç nəyə nail olmayacaqlar. Əsas məsələ bu məhkəmə prosesi zamanı. Baş prokurorluğun istintaq idarəsinin, o cümlədən Elçin Məmmədova, Kamran Əliyevin müavini, Elçin Məmmədova, onun deməli istintaq idarəsində bilmirəm hansı vəzifəni daşıyır. Deməli Elçin Musayev, Elçin Musayevin quraşdırdığı, Teymur Qarayevin quraşdırdığı bütün o ittiham ki var,
istintakda aparılan güyəki araşdırma aparıblar. Əvəz Eynalının Elnur Şükürovun cinayətini tapıblar. Onların hamısı bu məhkəmədə darmadağın olur və yüzlərlə vətəndaşımızın gözü qarşısında. Çox böyük bir abırçılıqdır bu cür hərəkətlərə yol verməyi. Mən onunla bağlı, yəni etirazımı da bu gün də bildirirəm. Yenə Azərbaycan prezidentinə müraciət edirəm ki, yanındakı məmurların siyasi sifarişi əsasında Əvəz Zeynallı həbs olunub. Biz üzərimizə gələn təzyiqlərdən də bunu çox gözəl bilirik və çox yaxşı bilirik ki, həmin məmurlar bu gün də qüvvətlidir. Həmin məmurlar bu gün də əllərə istənilən yerə çatır. Biri hüquq mühafizə orqanları ilə iş üzrə prezidentin köməkçisidir, biri nə bilim prezidentin müşaviridir, biri kimdir. Bu adamların təkcə adı yetərlidir ki, bu ölkədə siyasi sifarişlər əsasında işlər aparılsın. Və ona görə də Əvəz Zeynalın üzərinə qara piyar aparmasınlar və bu gün də deyirəm, o istintak materiallarını yayıb Əvəz Zeynalı filan vaxtı filan işi gördü. İsrarla bildiririk ki, deməli, əgər yadınızdadırsa Əvəz Zeynalı tutulanda, həbs olunanda deyirdilər ki, əlimizdə video görüntülər var, trollarını salmışlar sosial şəbəkələrə. Hamı şübhəli qalırdı ki, bunların əlində video görüntü var. Bir səs yazısı çıxdı, o da Elçin Sadıqın verdiyi məsələ idi. O özü açıqlama veribdi, mən o materialları vaxtı zamanında paylayacağım ki, bu adam həbs olunmamışdan əvvəl tamamilə başqa ifadələr veribdi. Həbs olunandan sonra Elçin Məmmədovun təzyiqi ilə, təsiri ilə bu adam tamamilə fərqli ifadələr veribdi. Yəni o baxımdan bu adamlar yenə də trollarını salıblar, Əvəz Zeynalı haqqında qara piyar işləyirlər. Mən inanıram ki, bu trolların hamısı yenə də o prezidentin yanında olan müşavirlərin trollarıdır. Yaxşı pul ayırıblar ki, onlar prezidentə yalan məlumat veriblər ki, Əvəz Zeynalı həqiqətən də bu cinayətləri törədib. Amma əslində bunu sübut eləməlidirlər. Məhkəmələrdə də ola bilər, biz ona arada bir sırada bir hiss eləyirik ki, sanki nə isə, baxın, biz ədalətdə elədik deyə bir görüntü yaratmaq istəyirlər. Mən ondan yəni qaynaqlanaraq deyirəm ki, görünür ki, prezidentə deyiblər ki, prezident deyibdir ki, siz məhkəmələrə ədalətli baxın. Görək həqiqətən də bu adamın cinayəti var yoxsa yox. Və ötən 6 ay müddətində sübut olundu ki, Əvəz Zeynalının indiyənə qədər bütün şahidlər də gəldi, bütün məsələlər də qalxdı. Demək olar ki, iş yarılanıb. İşi yarıya qədər gətirib çatdırıblar. Ortada nə bir video görüntü yoxdur. Baş prokurorluğun istintak idarəsinin dediyi kimi. Nə bir səs yazısı yoxdur, heç bir material yoxdur. Görüntüləri istəyirik, görüntüləri istəyirik, gətirmirlər. Gəlibdir Əvəz Zeynalı, kimisə təhdid eləyib, hədə qorxu gəlibdir. Zəhmət çəkin, həmin görüntüləri verin. O boyda Azər Avtoyol, Salih Məmmədov, sən dövlət büdcəsindən maliyyələşib o qədər böyük bir idarə hazırlamışsan, kameralar hazırlatmışsın. Bir adam, bir jurnalist gəlir, sizə hədə qorxu şantaj gəlir və siz həmin görüntüləri saxlamırsınız. Hansı maraqla saxlamırsınız? Biz tələb eləyirik. Siz təsəvvür eləyin ki, həmin video görüntülər əgər olsaydı, məhkəmə prosesi zamanı onlar ən azından məhkəməyə təqdim eləməsələrdə mətbuatda yayardılar. Nə üçün yaymırlar? Dedilər ki, bəs Elçin Sadıqovla, Zibeydə Zəkəriyyəyevə ilə Əvəz Zeynalı gedib Rasim Məmmədovun bağ evinə. Orada ondan təhdid edibdi, şantaj edibdi, ondan pul alıbdı. Bu bağda kamera yox idi ona? Biz onda danışdıq ki, Əvəz Zeynalı ona görə həbs olunmuşdu. Mən bugün də onun üzərinə gəlirəm. Biz dedik, nə dedik? Gülnaz xanım, siz sual verdiniz kamera ki, yox idi kamera orada. Yox idi. Mən də dedim ki, əgər kamera görüntüləri varsa, ürəklə deyirəm. Buyurun, açın görsədim. Əgər mənim ailəmi təhdid eləyirlərsə, mənim də kameralarım imkansız adam deyil Rasim Məmmədov. Topla, topxana ilə mühafizə dəstəsi ilə gəzən adam olub. Silahlı dəstə ilə gəzən adam olubdur bu. Nə üçün onlar, məsələn, kamera görüntülərini saxlamırdılar? Əvəz Zeynalı gəlmişdi, təhdid eləmişdi, buyurub görsədəydilər həmin görüntüləri. Yəni işin bu günü, avqust ayının 25-idir, deyilmi? 25-nə qədər olan məsələlər hamısı görsədir ki, Əvəz Zeynalı həqiqətən də siyasi məhbusdur, siyasi görüşlərinə görə, danışdıqlarına görə, jurnalistik fəaliyyətinə görə həbs olunub və ona görə də, necə deyirlər, işin altında qalıblar. Hə, axırda nə hökum oxunacaq, o da siyasi sifariş olacaq. Hər hansı bir siyasi sifarişlə qərar çıxardacaqsa, bu da tarixə yazılacaq. Bugün gedən proseslərin hər biri tarixə yazılır, bunu hamı bilsin. Tarixə yazılır, bizim gündəliklərə yazılır, bizim o necə deyərlər, yaddaşımıza yazılır. Bunu unutmasınlar, hər kəs elədiyi əmələ görə cavab verəcək. Nə qədər ki, geç deyil, əllərini üzərimizdən çəksinlər. Bir daha deyirəm, hər məhkəmə prosesindən çıxanda deyirəm,
mundar, qara əllərinizi üzərimizdən çəkin. İlk gələn şahidlər dedilər ki, bizi çağırdılar, bizi axşam saatlarında çağırdılar. Biri, hətta Nəzakət xanım dedi ki, Cəfərova dedi ki, mən tənha qadınam, mənə maşın gətirmişlər aparmağa, mən dedim ki, yox, mən bu maşından gəlməyəcəm. Yəni, baş prokurorun istintaq idarəsi, o cümlədən də Teymur Qarayev, o cümlədən də Kamran Əliyev. Sizin nə marağınız var ki, iş saatı qutarandan sonra da bu işin üzrə dövlət əhəmiyyətli belə bir iş mi olub, cinayət mi olub ortada? Siz bütün gecəni çalışmışsınız, vuruşmuşsunuz, işləmişsiniz. Sizin yadınızdadır, məhkəmə səhər saat 6-ya qədər davam elədi. Kimin məhkəməsi bugünə qədər səhər saat 6-ya qədər davam eləyib? Belə bir fakt var mı ortada? Yoxdur ki. Neçədə olub? 37-ci ildə ola bilər. Düşünmürəm, heç hər bir halda heç o vaxtda yəqin ki, aparıqlar öz necə deyərlər, sifarişini eləyirlər. Amma hər bir halda bütün bu gedən proseslər zamanı məlum olur ki, baş prokurorluq hər kəsə təzyiq eləyib, hər kəsə də bildirib ki, Elçin Sadıqov necə orada burada dostlarına deyir ki, siz bilmirsiniz, Əvəz Zeynalının üzünə yüzlərlə adam qoyacaqlar. Elçin Sadıqov da altda qalır. Yəni onu da aldadıblar ki, sən dedin, üzünə durdun, durmadın. Yüzlərlə başqa adam var ki, onun üzərinə dayanacaq. Əvəz Zeynalı ən azı bir 10 il müddətə, necə deyərlər, müddətə gedəcək. Elçin Sadıqov da elə bilibdir və bu bütün bu prosesin içində o da altda qalacaq. O Əvəz Zeynalı o dərəcədə, o statusda jurnalist idi ki, gündəmi dəyişə bilirdi. Çox necə deyirlər, istedadlı adamdır, qabiliyyətli adamdır. O Eldar Həmzəyev ötən 6 ayda bir dənə yeganə ağlabatan söz işlədi və həqiqətən də bu adam qabiliyyətli adamdır. Amma başqa dövlətlərdə demokratik özünə o demokratik qaydalara, qanunlara olan dövlətlərdə bu cür jurnalistləri ovuclarının içində saxlayırlar. Bizimkilər kimin hər nə bilim 5 ildən bir, 10 ildən bir tutub hər hansı bir şərlə, böhtanla, necə deyirlər, saxta ittihamlarla içəridə saxlamırlar. Yəni o baxımdan həqiqətən də prokuror bu sözü ilə bir daha təsdiq eləmiş olur ki, Əvəz Zeynalı burada siyasi baxışla, o siyasi baxış deyəndə belə şey gəlməsin, Əvəz Zeynalı müstəqil jurnalist idi. Əvəz Zeynalı məhz qabiliyyətli jurnalist olduğu üçün bu gün həbsdə saxlanılır. Məhkəməni belə deyim, əvvəldən axıradan bir təəssürat yaşadı ki, İlham Aslanoğlunun məhkəməsinə tərk keçirilirdi. Mingəçevir hər məhkəməsində eyni ilə orada, özüm orada hiss elədim. Belə ki, bir ilə şahidlər İlham Aslanoğlu deyirdi, mən Babək Səmidlini tanımıram. Gələn şahidlər, yəni bizlər, zərər çəkənlər, övladı öldürülmüşlər və yaxud da ki, zərər çəkənlərin hər biri, hətta Babək Səmidlinin səsi belə, səs yazısı belə hər birimiz verilmişdi, qoyduq. Yəni, bir adamı tanımayan adamlar nə cür şikayət olunur, nə cür həbs oluna bilər. Bugün gələn, buradakı o şahid qismində gələnlər də hər bir Əvəz Zeynalı heç bir tanımadığını, mən Əvəz o insanı tanımıram. Hətta biri deyir ki, gətirdim, telefonda şəklini göstərdim ki, Əvəz, anama deyir şəklini göstərdim ki, Əvəz bu insandır. Qaldı da ki, Elnur Şükürovdan, Elnur Şükürovdan da onlar ancaq xeyir dua ilə ki, bizə kömək eləyib, bir manat təmanası olmadan çətinliyinizi Allah xətrinə, belə də bir söz istətdir şahidir, Allah xətrinə mən bu çətinliyinizi çalışacağım ki, asan da olsun, işiniz yoluna düşsün. Yəni, gələn üç dənə şahiddən bir nəfəri olsun, nə Əvəz bəyə tanımadı, nə Elnur Şükürovdan şikayətçi olmadı, əksinə, tam əks, yəni xeyrinə danışdı. Belə deyək, məhkəmədə olduqda adı məhkəmə oturursan, həqiqətən çox gülüş gözünüzün qabağında, hər kəsin gözü qabağında, sanki bir, nə bilim, kinoya teatra getmişdik, ora baxırdım. Mən məhkəmə bunu, mən məhkəmə hesab eləmirəm. Çünki məhkəmə o deyir ki, axırda da vəsadətlər də verildi, vəkillər ev tutdağına boşlanılsın. Bir insanı heç kəs tanımırsa, heç kəs əgər şikayətçi deyilsə, nə üçün o həbsdə qalmalıdır? Çox maraqlıdır. Yəni, onun təmin olunmadı. Belə deyək, belə də məna gətirildi ki, bir çox güya ki, şahidlər var, gətindirilməlidir. Vəkillər də onun şahidlər, yəni ev tutdağına getsin, yenə də məhkəmə istintaqı davam etdirilsin. Buna baxmayaraq, yəni təmin olunmadı. Mənim bu təəssüratı belə deyim, insanda bəzən mən son vaxtlar ən çox bir fikrə gəlmişəm ki, birdən fikirləşirəm ki, kaş iş bu işdə kimisə başına belə bir hökumətə düşməsə işi daha yaxşıdır. Deyərsiniz ki, heyvanı xüsusiyyəti ilə yesin, yaşasın, çalışsın, getsin, ölsün. Mən bugün Azərbaycanda deyərəm elə bütün vətəndaşlar hel olsa yaxşıdır.
Belə bir şeyler gördükcə insan heç bir hüququn, heç bir məhkəmənin, heç bir qanunun qaydanı işləmədiyini görəndə daha çox hisslənir ki, mən harada yaşayıram. Bəzən deyir ki, Azərbaycan çox gözəl görünür. Mən də deyirəm xaricdən, kəş elə o nəyi doğulanın adı deyir ki, mən ASTV-də göstərən Azərbaycanda yaşamaq istəyirəm. Həqiqətən elə mən də elə bir Azərbaycan olsa, mən də orada yaşamaq istəyirəm. Təəssüf, çox təəssüf eləyirəm. Hər bir onu qeyd eləməliyəm ki, bircə dəqiqə durum, bir onu qeyd eləməliyəm ki, bu məhkəməni görürəm və tərtərdə olan o faciədə olan məhkəmələrdə siz özünüz bilirsiniz. Üstə qorab insanlar bir-birə öldürülənə baxır. Falan kəs qatildir, falan kəsi döydü, öldürüldü deyilir. O insana nə cinayət işi açılmır, nə məhkəməyə gətirilmir. Şahid qismində qatillər şahid qismində gəlib ifadə verir. Və təsəvvür eləyin ki, bir yox, beş yox. Burada bir nəfər tapırlar. Əvvəl Zeynalını və yaxud da ki, öbürsü Elnur Şükürovun üzünə qoymağa. Amma biz yüzlərlə burada 6 ildir durmadan bir helə şikayətçi ola ki, insanlar göz qabağında şikəs qoyulubdur, insanlar öldürülüb, vəhşicəsini öldürülübdür və onu öldürülənlə azadlıqdadır. Mən hansı qiymət deyirsiniz, qiyməti verərsiniz, mən bu məhkəməni görürəm, sonra o biri öz məhkəməmizi düşünürəm. İnsan dəhşətə gəlir ki, elə bir sanki ikiyə bölür, heç bu vətən bizim deyil. Bu hüquqlar, bu qanun qayda yəni bizə aid deyil də, ancaq bunlar özlərinə tərb edir, helə də işlədir. Heç bir qanunla qaydadan söhbət edə bilməz. Bu sadəcə bir dəhşətdir deyə bilərsən. Bir durmur, qatillər azadlıqla gəzir, qatillərin vəzifəsi böyüyür, amma günahsız insanlar qatilə qatilsən deyilənlər tutur.